Koronavirüsün yok olması mümkün değil. Sadece virüs gelecekte diğer gripler kimi sıradan bir virüse çevrilecek. Son haber azın məlumatına göre bu sözleri Xəzər televiziyasında yayımlanan Səhər Mərkəzi verilişində Tibbi Ərazi Bölmələri İdarə Birliyinin işçi qrupunun üzvü infeksiyonist Vüsalə Yaşar deyib. O bildirib ki, koronavirus gələcəkdə də olacaq. Bu virus tədricən aktivliyini itirib sıradan bir gripə çevriləcək. Amma tamamilə yox olması qeyri-mümkündür deyə təbib rəsmisi vurğulayıb.